Hüseyin İbn Ali. Kaş mən də onun tərəfində döyüşə biləydim. Çox heyf. Çox heyf. Sakit oturmaq istəmədi. Zülmə qarşı çıxmalıydı. Mənim əlimdən nə gələr ki? Heç. Nə yazılmışdısa, o da olmalıydı. Deməli, Hüseyn və səhabələri Muhammedin dini qalsın deyə Kərbəladan keçməliymişlər. Hüseyn din yolunda şəhid olmağı atası Əli İbn Əbu Talibdən öyrənmişdi.